Prezident İlham Əliyev Azərbaycan Respublikasının dövlət müəssisələrinə özəl investisiyaların cəlb edilməsi ilə bağlı tədbirlər haqqında sərəncam izləyib. Sərəncam əsasən özəl investisiyaların cəlb edilməsi nəzəri tutulan dövlət müəssisələrinin siyasəti təsdiq edilib. İqtisadiyyat Nazirliyi, Ədliyyə Nazirliyi, Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi və Azərbaycan İnvestisiya Holdingi ilə razılaşdırmaqla bu sərəncamla təsdiq edilən siyasətdə nəzərə tutulan dövlət müəssisələri tərəfindən Maliyyələşdirmə işlərnə nüfuzlu beynəlxalq məsləhətçi şirkətlərin cəlb olmasını təmin etməli və aparılacaq təhlillər əsasında aşağıdakılar barədə təkliflərini 9 ay müddətində Azərbaycan Respublikasının prezidentinə təqdim etməlidir. Dövlət müəssəslərinin restrukturizasiyası və sağlamlaşdırılması, dövlət müəssəslərinin qiymətləndirilməsi, onların ödənişləri ilə nizamnama kapitalları arasında optimal nisbət və investisiya ehtiyacları, potensial investorların dairəsi Müvafiq bazarın rəqabət mühitinin tələblərinə nəzərə alınmaqla liberallaşdırılması və inhisarsızlaşdırılması imkanları, dövlət müəssisələrinin dövlət nəzarətində saxlanmalı olan əsas fəaliyyətini müənhəlləşdirməklə, əsas fəaliyyətə uyğun olmayan digər fəaliyyətin özəl sektora ötürülməsi imkanları, bu səbəblə nəzarət olunan tədbirlərin həyata keçirilməsi nəticəsində əldə edilmiş maliyyə vəsaitinin istifadə müddətlərini müənhəlləşdirərək, həmin dövlət müəssisələrinin təşkilatı hüquqi formasını dəyişdirilməsi öz-yönləndiriləcək hissələr və dövlət iştirak payının hissəsi satışı usulları habelə bununla əlaqədar mövcud normativ hüququ bazanın təkmilləşdirilməsi Azərbaycan Respublikasının Nazirlər Kabineti bu səylərlə irəli gəlmə məsələləri həll edir.